Azərbaycanlıların London'da bir aksiyası keçdi. Çox dinç, əmin aman. Təhlükə yoxdur. Sivil mübarizə aparılmaqdadır. Və mən sizə inandırım ki, heç erməni tərəfində də belə bir niyyət yoxdur. Və bugün bu sivil qarşıdurmanı pozan Azərbaycan tərəfidir. Azərbaycan tərəfidir, rəsmi Bakıdır bu qarşıdurmanı təşkil edən. Qarabağ bura deyildir. Savaşlar Qarabağda gedir. Savaş Azərbaycan-Ermənistan sərhədində gedir. Amma bu, sən Qarabağı onsuz da Londonda qaytarmırsan ki. Sən Qarabağı burada Los Angeles'da mübarizə aparmaqla, kimisə döyməklə qaytarmırsan ki. Bugün Londonda keçirildi. Heç bir kazus baş vermədi, heç bir toquşma baş vermədi. Siz nədən ötürü vuruşdunuz və savaşdınız? Azərbaycanlı imicinin xuligan, bandit olduğunu təsbit etməkdən ötürü mü? Siz burada vətənpərvərlik görürsünüz mü? Vətənpərvərliyin V hərfini görürsünüz mü? Bu şivənlikdir. Vətən şivənlikdir.